sallaşdı. Anca qiyinçiliklərlə ötürədi. Demək mənə uşa qiyinçiliklərlə hazır bir gələcək qorxuram. Yıldız sallaşdı ateş qadik biz qılıb. Ateş qoyduq o. Qılıqlı finalı deyəmədi, karateli finalı getirilətdik. Bolalar jamoasidan sahnaga chiqasiz deb shoda. Kisam beta 30ta sturda hammasini urib chiqdim. Qizlarni ham urdim. Lekin birikda sahnaga kiygan qotib yurdim. Urdirmayman. Hammasini urdim. Lekin biror tasvir Tohir Sodiqov ekanligini bo'yniga olmadim. Otinga ma. Tohir, Tohir. Sen eksik. Sodiqov, Sodiqov. Adama. Biz rejissyor qarsa qo'yamiz. Tohir Sodiqov bitta odam. Biz ham bitta odamidan kecha urib ikkiga bo'lib qo'ydik. Yeah.
سوزدار ایتیب یغلسنگ اگر قلبین یغلگنده کیمدیر دیگنی
نیز سنجیده‌ی یورکی دیگر.